Sınız Axtafa da qeyri-adi heyvan cəsədi tapılıb. Sakinlər iddia edir ki, tapılan heyvan cəsədi iki ayaq üstündə gəzən dinozavra oxşuyur. Maraqlısı odur ki, əkin sahəsindən tapılan bu heyvan bir ay öncə tələf olub. Azərbaycanda qədim qeyri-adi məxluq aşkar olunub. Sakinlər əkin sahələrini suvararkən gördüyünüz bax bu skeleti aşkar ediblər. Bunun qeyri-adi olması isə onun həm qabaq hissədən əllərini və ayaqlarının olmaması üstəgəl bunun, yəni skeletin sırf ayaq üstə iki pəncələrin üstündə durmasıdır. Sakinlər cəsədi nəsli hələ milyon illər bundan əvvəl kəsilmiş dinozavra daha çox bənzədiyini söyləyirlər. Onlar iddia edirlər ki, heyvanın iri pərdəli pəncəsi və qabaq ayağının olmaması üstəgəl boyun hissəsində sanki üçüncü qabırğa sırası və ağzındakı arxa dişlərin narıncı olması da belə düşünməyə əsas verir. Onun bir dənə möcüzə olan şey budur. Bax bu. Bu ayaqla yeriyir. Bu it döy. Gəlirlər yanından itdirlər. Cəsədə baxmağa gələnlər də onun qeyri-adi görünüşə sahib olduğunu, indiyə qədər buralarda belə bir canlını görməliklərini deyirlər. Yəni bu qarsanlıqda da ola bilər qarsanlığa da gələr. Bu qarsanlıqda bax o qazıb o günə salır. Çox qəbirlər yatır da. Belə bir möcüzə şeylər olur. Xətai kəndinin sakinləri düşünürlər ki, əgər bu heyvan həqiqətən varsa, onun tək yaşaması mümkünsüzdür. Sakinlər iddia edir ki, cəsədə tapılmış həmin məxluqun gecələdiyi, yəni özünə məskən kimi seçdiyi ərazilər qəbristanlıqlardır. Biz də yaxın məsafədə olan qəbristanlığa baş çəkdik. Bu ərazidə isə təxminən iri, hətta bu ərazi çaqqal və ya tülkü üçün çox böyük olan bir iri dəliklər aşkar olundu və ərazidə aşkar etdik. Sakinlər ərazidə köhnə və qədim qəbristanlıqların olmasını, bu cür varlıqların yaşaması üçün də şərait yaratdığını iddia edirlər. Məlumat olan odur ki, ortada bir heyvan cəsədi var. Bircə qalır, aidiyyatı orqanlar heyvanın növünü aşkar etsinlər. Çox güman ki, bundan sonra sakinlərin həyəcanına son qoyurlar.